Biz keçən dərsin ardı olan ilk təbəssüm mətnin oxuyacağıq. Amma siz də mənimlə bərabər oxuyun, çünki mətnlə bağlı sizə suallarım olacaq. Dərslikdən səhifə 144-ü açın və yaxud da ki, ekranda biraz yaxın əyləşin və mənimlə bərabər siz də mətni oxuyun. Diqqətli olun, ha! İlk təbəssüm. Samir sinfin sevimlisinə çevrilmişdi. Hamı ona qayğı göstərməyə, dərdini unutturmağa çalışırdı. Samir bu mehribanlığı daim hiss edirdi. Amma hələ də kəkələdiyi üçün utanırdı. Uşaqlar isə əmin idilər ki, Samir tezliklə hamı kimi danışa biləcək. Hətta onu inandırmaq üçün sinif yoldaşlarını nümunə gətirdilər. Kərəmi görürsən, dərsə gələndə R əvəzinə L deyirdi. Leyla da söhbətə qarışdı. Mən isə Q əvəzinə D deyirdim. Uşaqlar bunu danışdıqca gülürdülər. Samirin də dodaqları qaçdı. Bu, dərsə gələndən onun üzündə görünən ilk təbəssüm. Uşaqların isə ilk qələbəsi idi. Ağıllı ballar, gəlin mətnimizdə xüsusi ad bildirən sözləri seçək. Birinci, Samir. Bəli, Samir xüsusi ad bildirir və təkrarən deyim ki, xüsusi adlar cümlənin həm əvvəlində, həm ortasında, həm də sonunda böyük hərflə yazılır. İkinci xüsusi adımız yenə də Samir. Üçüncüsü, bəli, cümlənin ortasında işlənmiş Samir. Cümlənin əvvəlində işlənmiş Kərəmi. Növbəti sözümüz Leyla. Və yenə də Samir. Gördüyünüz kimi bu hissədə yalnız insan adları bildirən xüsusi adlar işlədilib və onlar məhz böyük hərflə yazılıb. Səbəbini isə artıq siz bilirsiniz. Uşaqlar, dodaqları qaçdı ifadəsini hansı sözlə əvəz etmək olar? Necə bilirsiniz? Dodaqları qaçdı. A bəndi, kədərləndi. B bəndi, gülümsündü. C bəndi, sevindi. Cavablarınızı eşidə bilmirəm, amma əminəm ki, artıq siz bunu tapdınız. Tamamilə doğrudur. Gülümsündüm. Dostlar, təbəssümlə sözünü mən gülümsədi sözü ilə əvəz eləmişəm. Bəli, təbəssümlə sözünə yaxın mənalı söz gülümsədi sözüdür. Kamal təbəssümlə mənə baxdı. İbrahim bacısına baxıb gülümsədi. Mətnimizin sonuncu hissəsi illər sonra. Hekayəmizin sonuna gəldik. Gəlin görək, illər sonra nələr baş verdi. Ekrana yaxın əyləşin və mənimlə bərabər bu hissəni birlikdə oxuyun. Uşaqların sevinci Samirə də keçmişdi. O, dostlarının köməyi ilə bütün çətinliklərin öhdəsindən gələcəyinə inanırdı. Bu doğrudan da belə oldu. O vaxtdan illər ötüb. Bir A sinifinin şagirdləri böyüyüb, məktəbi bitiriblər. Hərəsi bir yerdə çalışır. Samir televiziya kanallarının birində maraqlı proqram aparır. Gözəl, səlis, aydın danışığını dinləyənlər onun nə vaxtsa kəkələdiyini biləndə çox təəccüblənirdilər. Dilrubə Nürəddin qızı. Ağıllı balalar, dərsliyimizdə 144-cü səhifədə belə bir sual var. Dostlar, Samir dərsə gələn ilk gündən danışmırdı. Utanırdı kəkələdiyi üçün. Dostları kəkələdiyi üçün çox çalışırdılar ki, onun üzünü güldürsünlər. Və nəhayət ki, uşaqlar onun üzünün güldürdülər, onun üzündə təbəssüm gördülər. Və bu onların ilk qələbəsi idi. Tamamilə doğrudur. Samirin üzündəki ilk təbəssümü uşaqların da ilk qələbəsi hesab olundu. Dostlar, məktəb yaşlı uşaqların tələffüzündə qüsur olması adi haldır. Buna görə heç kimə gülmək olmaz. Yoldaşlarınız arasında yəqin ki, belə uşaqlar var. Siz onlara kömək etməlisiniz və edirsiniz də, mən buna əminəm. Ağıllı balalar, Samir hansı sənətə yiyələnmişdi? Tamamilə doğrudur. O, televiziya kanallarının birində maraqlı proqram aparırdı. Samir aydın və gözəl səlis nitqə görə digərlərindən seçilirdi. Bəs buna görə o kimlərə borçluydu? Afərin. Təbii ki, müəllimlərinə və ona qayğı ilə yanaşan dostlarına. O, dostlarının köməyi ilə bütün çətinliklərin öhdəsindən gəldi. Bəs
Bəziləri onun nə vaxtsa kəkələdiyini eşidəndə təəccübləndilər. Bəli, çünki Samir elə səlis, aydın və gözəl danışırdı ki, nə vaxtsa kəkələdiyini eşitmək insanları təəccübləndirirdi. Dostlar, mətndə bir neçə sözü yaxın mənalı sözlərlə əvəz edib cümlədə işlətmişəm. Gəlin birlikdə oxuyaq. Elmir incini görəndə təəccübləndi. Qəmər Mədinəni heyrət içərisində zirzəmidən çıxardı. Təəccübləndi, yəni heyrətləndi. Bu sözləri mən yaxın mənalı sözlər kimi cümlədə işlətmişəm. İlahənin səlis danışığı hamı tərəfindən bəyənildi. Səlis sözünü digər cümlədə rəvan və axıcı sözləri ilə əvəz edib cümlədə işlətmişəm. Bütün müəllimlər Zəhranın rəvan və axıcı nitqinə heyran qaldılar. Uşaqlar, növbəti tapşırığımız doğru yoxsa yanlış? Xocalı Qarabağda yerləşir. Siz artıq bunu bilirsiniz. Bəli, tamamilə doğrudur. Xocalı Qarabağda yerləşir. Samirin atası Xocalıda yaralanmışdı. Ağlı balalar, Samirin atası Xocalıda yaralanmışdı. Xeyr, təəssüf ki, o Xocalıda şəhid olmuşdu. Deməli, yanlış məlumatdır. Samir pis xətlə yazdığı üçün utanırdı. Samir pis xətlə yazırdı. Xeyr, Samir dərslərini çox gözəl oxuyurdu və gözəl də xətti var idi. Yanlış məlumatdır. Qarabağlıların çoxunun gözəl səsi var. Bəli, siz bunu mətni oxuyanda da artıq gördünüz. Tamamilə doğrudur. Samir hamının hörmətini qazanmışdı. Bəli, o bütün dostlarının və müəllimlərinin hörmət və rəğbətini qazanmışdı. Deməli, doğru məlumatdır. Samir böyüyüb gözəl müğənni oldu. Ağıllı balalar, bu gözəl müğənni oldu? Xeyr, o televiziya verilişlərinin birində aparıcı oldu. Deməli, yanlış məlumatdır. Dostlar, bugün də bir dərsimizin sonuna gəldik. Mən dərsin sonunda sizə dostluq haqqında bir neçə atalar sözdə demək istəyirəm. Dost dar gündə tanınar. Dost dost ilə tən gərək, tən olmasa gen gərək. Dost dosta yaman gündə gərəkdir. Dostla dağı tez aşmaq olar. Dostun dostu da dostdur. Bugünkü dərsimizdə öyrəndik ki, dostluq etmək, və dostların köməyi ilə və dəstəyi ilə insan bir sıra çətinliklərdən çıxa bilər, onları aşa bilər. Elə qəhrəmanımız Samir kimi də. Dostluq sevinci iki qat edir, dərdi isə yarı bölür. Dost olmağa tələsməyin, amma dost oldusa, bu dostluğa xəyanət etməyin. Dost qazanmağın tək yolu gözəl dost ola bilməkdir. Düşünürəm ki, bugünkü dərsimizdən də bir sıra məlumatlar aldınız və nələrisə öyrəndiniz. Ağlı balalar, evdə qalın, amma dərslərimizdən qalmayın. Sizə bugün belə bir tapşırığım olacaq. Dostluq haqqında, dost anlayışı sizin üçün nədir? Bax, bu haqda qısa hekayə yazın. Hekayəni kaliqrafik qaydalara uyğun yazın və aşağıda göstərilən e-mail ünvanına göndərin. Bugünkü dərsimiz bu qədər. Sağ olun, gələn dərslərimizə qədər. Salam, əziz uşaqlar. Xoş gördük hər birinizi. Uşaqlar, bizim bugünkü dərsimiz ümləşdirici tapşırıqlar olacaq. Gəlin lövhəyə baxaq. Lövhədə qəpiklər təsvir olunub. Hər qrupdakı qəpik pulları sayın. Sayma üsullarınızı izah edin. Uşaqlar, gəlin bu qrupdakı qəpiklərimizə baxaq. Burada sayma üsulu verilib. Hansı sayma üsulundan istifadə olunub? Ən böyük qəpiyimiz hansıdır burada? 5-dir. 5-dən başlayıbsa, deməli, böyükdən kiçiyə doğru sayılıb. 5, 8, 9 və 10. Sonra ikinci misalımızda kiçikdən böyüyə doğrudur. 1, 2, 5 və 10. Burada qəpiklər əvvəlcə böyükdən kiçiyə, sonra isə kiçikdən böyüyə sayılıb. Gəlin növbəti şəkilə baxaq. 5 və 3 qəpik.
Bu üsuldan istifadə edərək bu qəbirlərimizi də sayaq. Böyükdən kiçiyə sayaq. 5, 8. Birinci üsulumuz 5, 8. Növbəti, ikinci üsulumuz kiçikdən böyüyə. 3 və 5 qəpik olduğu üçün 3, 8. Gəlin bura baxaq uşaqlar. Burada 4 ədəd 5 qəpiklik verilib. Burada biz bu üsullardan istifadə edə bilmərik. Çünki bütün qəpiklər eynidir. Bəs burada biz nədən istifadə edəcəyik? Ritmik saymadan istifadə edəcəyik. 5, 10, 15, 20. 5, 10, 15, 20. Gəlin yenidən nəzər salaq uşaqlar. Burada biz böyükdən kiçiyə qəpikləri hesabladıq. Birinci üsulda. İkinci üsulda isə kiçikdən böyüyə hesabladıq. Növbəti şəkilimizdə də eyni qayda ilə qəpikləri hesabladıq. Üçüncü şəkildə isə ritmik saymadan istifadə edərək qəpiklərimizi saydıq. Gəlin növbəti məsələyə keçək. Samir 2 şar, 2 flomaster aldı. Samir neçə qəpik ödəməlidir? Bir şar neçəyədir uşaqlar? 3 qəpiyə. Bəs bir flomaster neçəyədir? 6 qəpiyə. 2 şar almaq üçün Samir nə qədər ödəməlidir? 1 şar 3 qəpikdir, 2 şar 3 qəpik. Üstəgəl 3 qəpik. 6 qəpik ödəməlidir. Bu 1 şarın qiyməti, bu da 1 şarın qiyməti. 2 şara görə Samir 6 qəpik ödəməlidir. Bəs 2 flomasterə görə nə qədər ödəməlidir uşaqlar? 1 flomasterin qiyməti 6 qəpikdir. 6 qəpik 1 flomaster. Üstəgəl digər flomaster, ikinci flomaster 6 qəpik. 1 flomasterin qiyməti və ikinci flomasterin qiyməti cəmi 12 qəpik. Samir 6 qəpik 2 şara görə ödəməlidir. 12 qəpik isə 2 flomasterə görə ödəməlidir. Samir cəmi neçə qəpik ödəməlidir? 6 qəpik, üstəgəl 12 qəpik. Altının üstünə 12 gələndə 18 edər. 18 qəpik. Samir cəmi 18 qəpik ödəməlidir. Zəhra 2 kub 2 karandaş aldı. Kassaya 20 qəpik verdi. Kassir ona neçə qəpik qaytarmalıdır? Uşaqlar, gəlin burada baxaq. Kub neçədir? Kub 4 qəpikdir. Karandaş 5 qəpikdir. Zəhra biri 4 qəpikdən 2 kub alarsa, neçə qəpik ödəməlidir? 4 qəpik, üstəgəl 4 qəpik. 1 kubun qiyməti, bu da 2-ci kubun qiyməti. 8 qəpik. Daha 2 karandaş aldı Zəhra. Karandaş neçədir? 5 qəpiyədir. 1 karandaş 5 qəpiyədirsə, 2 karandaş neçə olar uşaqlar? 10 qəpiyə olar. 5 qəpik, üstəgəl 5 qəpik. 10 qəpik edər. Zəhra kuba görə 8 qəpik, karandaşa görə isə 10 qəpik ödəməlidir. Ancaq Zəhra kassirə 20 qəpik verir. Kassir ona nə qədər pul qaytarmalıdır? Biz əvvəlcə uşaqlar Zəhranın xərclədiyi pulu tapmalıyıq. Zəhra kuba görə 8 qəpik, karandaşa görə 10 qəpik ödədi. Cəmi neçə qəpik ödədi? 8 qəpik, üstəgəl 10 qəpik.
2 kubun qiyməti və 2 karandaşın qiyməti. 8 üstə gəl 10, 18 qəpik edər. Kassirə 18 qəpik verməlidir. Ancaq 20 qəpik verir. Kassir ona neçə qəpik qaytarır? Neçə qəpik qaytaracaq uşaqlar? 20, çıx 18. İki qəpik edər. Zəhra kassirə 20 qəpik verir. 18 qəpik isə onun aldıqlarının ümumi qiymətidir. Kassir ona 2 qəpik qaytarar. Uşaqlar, gəlin növbəti məsələyə baxaq. Bir köynək 2 cüt çorab alan alıcı neçə manat ödəməlidir? Bir cüt çorab 1 manatdır. Uşaqlar, gəlin cüt sözünə diqqət yetirək. Cüt nədir? Elə əşyalar var ki, biz onları sadalayarkən cüt sözündən istifadə edirik. Çünki onlar cütdür, 2 dənədir. Məsələn, əlcək, ayaqqabı, corab. Burada da bir cüt corab verilib və bir cüt corab 1 manatdır. Bir köynək isə 15 manatdır. 2 cüt corab və bir köynək alan alıcı neçə manat ödəməlidir? Köynək 15 manatdır. 15 manat köynəyə görə ödəməlidir. 2 cüt corab alacaqsa alıcı. Bir cüt corab neçədir? 1 manat. 2 cüt corab neçə olacaq? 2 manat olacaq. Bəli, 1 manat üstə gəl 1 manat. 2 manat edər. Alıcı 2 cüt corab üçün 2 manat ödəməlidir. O 15 manat köynəyə, bir köynəyə üçün ödəyir və 2 cüt corab üçün 2 manat ödəməlidir. Alıcı cəmi neçə manat ödəməlidir? 15 manat üstə gəl 2 manat. 17 manat edər. Gəlin növbəti məsələyə baxaq. Bir şalvar alan alıcı kassaya bir ədəd kağız pul verdi. Kassir alıcıya 3 manat qaytardı. Alıcı kassaya neçə manatlıq vermişdi? Bir şalvarın qiyməti neçədir? 17 manatdır. Bir ədəd 17 manatlıq şalvarı almaq üçün alıcı kassirə bir ədəd kağız pul verir. Əslində 17 manatı düzəltmək üçün uşaqlar 10, 5, 1, 1 yaxud digər pullarımızdan istifadə edə bilərik. Ancaq alıcı kassaya bir kağız pul verir. Kassir isə ona 3 manat qaytarır. Əgər kassir ona 3 manat qaytarırsa, deməli, alıcının verdiyi kağız pul şalvarın qiymətindən 3 manat çoxdur. 3 manat çoxdursa, şalvar da 17 manat olduğunu nəzərə alaq. 17 manat üstə gəl kassirin qaytardığı 3 manat 20 manat edər. Biz anladıq ki, alıcı kassaya 20 manat verib. 20 manat verib ki, kassir 3 manat ona qaytarıb, şalvarın isə qiyməti 17 manatdır. Uşaqlar, gəlin şəkilə baxaq. Burada təsvir olunanları saatlarla uyğunlaşdırmalıyıq. Böyük əqrəb saat 12-nin üstündə, kiçik əqrəb hansı ədədin üzərində durarsa, deməli, həmin saat tamamdır. Yəni, kiçik əqrəb 7-nin üzərində dayanıb, böyük əqrəb 12-nin saat 7 tamamdır. İkinci şəkildə 4 və 12-nin üzərində durduğu üçün saat 4-dür. Bu saatlar şəkillərin hansına uyğun gəlir? Aysu yuxudan qalxır. Hansı uyğundur uşaqlar? Bəli, saat 7-dir. Aysu yuxudan qalxıb. Vəli ev heyvanını iti gəzdirməyə çıxıb. Saat 4-dür.
bu saatlar, bu şəkillərə uyğundur uşaqlar. Səhər saat 7-də Aysu yuxudan qalxır, saat 4-də isə Vəli ev heyvanı ilə gəzməyə çıxıb. Gəlin növbəti məsələyə baxaq. Elvira saat 4-də rəsim dərnəyinə getdi. 2 saat sonra evə qayıtdı. Elvira evə gələndə saat neçə idi? Uşaqlar, Elvira saat 4-də rəsim dərnəyinə getdi. Elvira rəsim dərnəyinə gedəndə saat 4 idi. 2 saat sonra o evə qayıtdı. Evə qayıdanda saat neçə idi? 2 saat sonra deyirsə, 4-dən 2 saat sonrakı saatı tapaq. 4-dən 1 saat sonra saat 5, 2 saat sonra isə saat 6 edər. Doğrudur uşaqlar, 1 saat və 2 saat. Elvira evə qayıdanda saat 6 idi. Sağ olun uşaqlar, sağlam olun, evdə qalın, dərsdən qalmayın. Salam əziz uşaqlar, bugünkü dərsimiz musiqinin xarakteridir. Gəlin sizinlə Oynaq Topum mahnısını oxuyaq. Oynaq Topum mahnısının musiqisi Sultan Hacıbəyevindir, sözləri Mir Mehdi Seyidzadənindir. Oynaq Topum, oynaq Topum, əlvan rəngli qıvraq Topum. Oynaq Topum, oynaq Topum, əlvan rəngli qıvraq Topum. Atım tutdum, düşdü yerə, qaçdı getdi birdən-birə. Atım tutdum, düşdü yerə, qaçdı getdi birdən-birə. Oynaq topum düşdün yola, döndün sağa, döndün sola. Oynaq topum düşdün yola, döndün sağa, döndün sola. Uzaqlaşma məndən topum, qaçma dayan səni tutum. Uzaqlaşma məndən topum, qaçma dayan səni tutum. Uşaqlar görürsünüzmü? Top necə qıvraq-qıvraq tullanır, cəld-cəld hərəkətlər edir. Bəs sizcə, musiqinin xarakteri ola bilərmi? Bunun üçün gəlin sizinlə Oynaq Topun mahnısının tempini dəyişək. Bir az yavaş tempdə çalaq. Görək onun xarakteri dəyişdi mi? Oynaq topun mahnısının əgər biz tempini dəyişsək, onda bu topun qıvraqlığını, cəldliyini özündə göstərməyəcək. Deməli, musiqinin xarakteri onun mətnindən, tempindən, ritmindən çox asılıdır. Hər musiqi əsərinin xarakterinə onun məzmunu təsir edir. Bəs musiqi hansı xarakterləri özündə əks etdirə bilər? İndi isə gəlin sizinlə dahi bəstəkar Müslüm Maqamayevın Radio Marşı əsərini dinləyək. Dinlədiyimiz musiqi radio marşı idi. Marş yürüş üçün yazılan musiqi əsəridir. Burada siz kuklaların yürüşünü görürsünüz. Marş sədaları altında yürüş edirlər. Bu birisi şəkildə isə görürsünüz ki, burada insanlar rəqs edirlər. Bu valsı xatırladır. İnsanlar burada vals hərəkətləri edirlər. Vals rəqs janrıdır. Biz musiqinin müxtəlif xarakterdə ola biləcəyini gördük. Musiqi mahnı janrında, rəqs janrında və marş janrında yazılır.
Xarakterlərimiz müxtəlifdir. Elləri var, mehribandır. Elləri var, küsəyəndir. Elləri də var, dəcəldir. İndi isə gəlin sizinlə Mənim Dəcəl Buzovum mahnısını öyrənək və oxuyaq. Mənim Dəcəl Buzovum mahnısının musiqisi Ağabacı Rızaevanın sözləri Cangir Məmmədovundur. Mahnı iki bənddən, bir nəqarətdən ibarətdir. Mahnının birinci, ikinci sətri iki dəfə, üçüncü, dördüncü sətri də iki dəfə təkrar olunur. Buzovum çox qəşəngdir, rəngi alabuladır. Buzovum çox qəşəngdir, rəngi alabuladır. Təzəcə durub gezir, axı hələ baladır. Təzəcə durub gezir, axı hələ baladır. Ay dəcəl buzovum, ay dəcəl buzovum, yaxın gəl, yaxın gəl, buzovum gəl. Su içmək istəyirdi, yaxınlaşdı bulağa, su içmək istəyirdi, yaxınlaşdı bulağa, şəklini suda görcək, qorxub qaçdı uzağa, şəklini suda görcək, qorxub qaçdı uzağa, ay dəcəl buzovum, ay dəcəl buzovum, yaxın gəl, yaxın gəl, buzovum gəl. Ay dəcəl buzovum, ay dəcəl buzovum, yaxın gəl, yaxın gəl, buzovum gəl. Dərsimiz bitdi. Mahnıları oxumağı yaddan çıxartmayın. Sağ olun, hələlik.